Salam, hər vaxtınız xeyir olsun, hörmətli tamaşaçılar. Xəbərlərin saat 17 olan buraxılışını təqdim edirik studiyada Bəsti Qasımovadır. Əvvəlcə anonslara nəzər salaq. Ermənistan Azərbaycan ərazilərini işğalda saxlayırdı. Beynəlxalq Cinayət Məhkəməsinin keçmiş prokurorundan ermənilərə şillə kimi cavab. Onlara niyə təyinat vermirlər? Millət vəkili rayonlardakı həkim qıtlığından danışdı. Uçot faiz dərəcəsi necə olacaq? Mərkəzi Bank qərarı açıqladı. Orxan Rüfətoğlu Hüseynzadə Ağdaş rayon icra hakimiyyətinin başçısı təyin edilib. Prezident İlham Əliyev bununla bağlı sərəncam imzalayıb. Qeyd edək ki, avqustun 7-sində Tofiq İbrahimov Ağdaş rayon icra hakimiyyətinin başçısı vəzifəsindən azad edilib. Prezident İlham Əliyev Əlcəzair Xalq Demokratik Respublikasının Milli Bayramı, İnqilab Gününün 70-ci il dönümü münasibəti ilə Əlcəzairli həmkarını təbrik edib. Dövlət başçısı bununla bağlı məktub göndərib. Görək, Prezident İlham Əliyev məktubda hansı məqamlara toxunub? Hazırda Azərbaycan-Əlcəzair münasibətlərinin inkişaf dinamikası məmnunluq doğurur. Biz bu əlaqələrin daha da genişlənməsinə, həm iki tərəfli, həm də çox tərəfli müstəvidə əməkdaşlığımızın yeni məzmunla zənginləşməsinə xüsusi önəm veririk. Bu fikirlər Prezident İlham Əliyevin Əlcəzair Xalq Demokratik Respublikasının Milli Bayramı, İnqilab Gününün 70-ci il dönümü münasibəti ilə Əlcəzair Prezidenti Abdelmacid Tebbuna ünvanladığı məktubda yer alıb. Dövlət başçısı vurğulayıb ki, 1954-cü ilin 1 noyabr günü qardaş Əlcəzair xalqının tarixinə qəhrəmanlıq səhifəsi kimi əbədi olaraq həkk olunub. Müstəqillik, azadlıq uğrunda mübarizənin və yenilməz iradənin rəmzinə çevrilib. Bir əsrdən artıq davam edən amansız müstəmləkəçilik siyasətinə, misli görünməmiş zorakılığa, insanlıq əleyhinə və müharibə cinayətlərinə məruz qalmasına baxmayaraq, xalqınız heç bir zaman müstəqillik əzmini itirməmiş, böyük fədakarlığı, cəsarəti ilə vətən uğrunda canlarını fəda edən milyonlarla şəhidinin canı və qanı bahasına azadlığını əldə edib deyə Prezident İlham Əliyevin təbrik məktubunda qeyd olunub. Dövlət başçısı əmin olduğunu bildirib ki, ölkələrimiz arasında dostluq münasibətlərini möhkəmləndirmək, qarşılıqlı faydalı əməkdaşlığımızın potensialından tam bəhrələnmək üçün bundan sonra da birgə səylər göstərəcəyik. Beynəlxalq Cinayət Məhkəməsinin keçmiş prokuroru Luis Moreno Campo gözlənilməz açıqlama ilə çıxış edib. Hər zaman ölkəmiz əleyhinə çıxışlar edən Ocampo, hətta COP29 konfransını boykot etməklə bağlı fikirlər də səsləndirmişdi. Bu dəfə isə o, əksinə Ermənistana sillə kimi cavab verib. Detalları sujetdən biləcəksiniz. Azərbaycan əleyhinə hazırladığı hesabatlarla tanınan bir müddət əvvəl isə ölkəmizdə baş tutacaq COP29 konfransını boykota səsləyən Beynəlxalq Cinayət Məhkəməsinin keçmiş prokuroru Luis Moreno Ocampo gözlənilməz açıqlama ilə çıxış edib. Oxaz xəbər verir ki, Ocampo fikirlərini webinarda çıxışı zamanı söyləyib. O, ilk dəfə olaraq Ermənistanın Azərbaycan torpaqlarını uzun müddət işğalda saxladığını etiraf edib. Moderatorun qondarma Arsaq Respublikasının legitimliyi ilə bağlı sualına cavab verən Luis Moreno Ocampo, bu ərazidə yaşayanların əksəriyyətini Azərbaycanlıların təşkil etdiyini vurğulayıb. Bu, həqiqətdir ki, Ermənistanın nəzarətində olan ərazi Azərbaycana aid idi və Ermənistan Azərbaycana məxsus olan əraziləri işğal etmişdi deyə Beynəlxalq Cinayət Məhkəməsinin keçmiş prokuroru qeyd edib. Rusiya hava hücumundan müdafiə qüvvələri ölkə ərazisində Ukraynaya məxsus 83 PUA-nı məhv edib. Bu barədə ölkənin Müdafiə Nazirliyi məlumat yayıb. Bildirilib ki, PUA-lardan 36-sı Kursk, 20-si Bryansk, 8-i Voronej, 4-ü Arlov, 3-ü Belqrad vilayəti üzərində, 12-si isə Kırım ərazisində vurulub. Ukraynaya məxsus PUA-lardan biri Stavropol diyarının Svetloqrad şəhərində yerləşən neft bazasının ərazisinə düşüb. Bu barədə regionun rəhbəri Vladimir Vladimirov Telegram kanalına məlumat verib. Bildirilib ki, hadisə nəticəsində xəsarət alan olmayıb. Qeyd edək ki, Rusiya Silahlı Qüvvələri də oktyabrın 31-dən noyabrın 1-nə keçən gecə Ukrayna ərazilərini PUA-larla atəşə tutub. Ukrayna Hərbi Hava Qüvvələrindən bildirilib ki, Belqrad vilayətindən atılan 62 şahid tipli PUA zərərsizləşdirilib. Milli Məclisin növbəti plenar iclası baş tutub. Müzakirə olunan məsələlərdən biri də rayonlardakı həkim qıtlığı ilə bağlıdır. Çıxış edən deputat Aqil Abbas hər il tibb universitetindən kifayət qədər şəxsin diplom aldığını bildirib. O, həmin şəxslərə bölgələrdə işləmək üçün təyinat verilməsi məsələsini gündəmə gətirib. Hər il universiteti tibb universiteti nə qədər tələbə qurtarır? Və onlara niyə təyinat vermirlər həmən boş olan Ağcabədi, Füzuli, Beyatidi, Səyyad Məlim, Müştəri, hər rayonda vakansiyalar boş qalıbdır.
Niye onlara təyinat vermirlər ki, bala sən oxutmuşam, dövlət pulunu çəkib, yataqxanasında qalmışsan, ged indi də 2 il, 3 il işte həmən rayonlarda və onlara da imtiyaz da. Məsələn, Xan kəndində bu da getmək istəyir, qırğın gedir, işləməyə getmək istəyir. Çünki mənzillə təmin olunurlar, maaşları yüksəkdir, müəyyən imtiyazları var. Öləcə də həmən həkimlərə təyinat versinlər, geçsinlər, işləsinlər. Məcburi qaydadır. Sən get, buyur, bağır, buyur get Alcəbədiyə. Nə olsun? Və onlara da müəllimləri olunanları eləmək olar. Yəni, məsələn, müəllimlər kənddə işləyəndə maaşları rəzi yüksəkdir, rayondan kəndə gedəndə. Və bir də mənzil məsələsi, kiraya məsələsi. Yəni, bunlara da bu imtiyazları tanımaq olar və tibb institutu ta dövlət imtihan mərkəzinə imtihan. Universiteti qurtarır hər bir kəs. Universiteti qurtarıb, 5 ilə qurtarıb, təzədən dövlət imtihan mərkəzi ondan imtihan götürür. Bu, universitetin diplomuna inanmamaq deməkdir. Bir iki işləməmiş olsa, deyərəm, heyb yox. Amma buyur, qurtarmışam, deyil belə. İndi Əhliman müəllim də buradadır və o institutun, universitetin rektoru olub uzun illər, gözəl bir insandır. Əhliman müəllim bu məsələni qaldırın siz də, təyinat versinlər, onlar da geçsinlər, istədikləri kimi geçsinlər, həmən rayonlarda laf məcburi qaydada işləsinlər. Parlamentdə qaz və elektrik enerjisinin limiti ilə bağlı məsələdə müzakirə edilib, çıxış edən deputat Əli Məsimli bununla bağlı yeni təklif irəli sürüb. Qaz dan istifadə edən abonentlərin ümumi sayında 25 qəpikdən hesablanan 2500 kubmetrdən artıq qaz işlədənlərin sayı azdır. Onların da xeyli hissəsi dağ kəndlərində yerləşir. Bu məsələ getdikcə aktuallaşır və bu aktuallaşma ilə yanaşı narazılıqların da qarşısını almaq üçün iki mərhələdə təşriflərimi irəli sürürəm. Birinci mərhələdə həmin sakinlərin qeyd elədiyi kimi qaz limiti dağ kəndlərində qaz limitinə yenidən baxılması, ikinci isə Azərbaycanın enerji daşıyıcı dövlət olması, eyni zamanda bu məsələ ətrafında narazılıqların artan xətlə getməsi ilə əlaqədar nəzərə alaraq, ikinci mərhələdə isə ümumiyyətlə Azərbaycanda qaz limiti məsələsinin, elektrik enerjisi limiti məsələsinin aradan qaldırılmasını vacib hesab edirəm. Bu hesab edirəm ki, bu dövlətə maliyyə yükü olmayacaq. Sadəcə dağ kəndlərində yaşayanların vəziyyətinin yaxşılaşdırılması istiqamətində mən hesab edirəm ki, irəliyə doğru çox yaxşı bir addım olacaq. Birinci Qarabağ müharibəsində itkin düşən və şəxsiyyəti müəyyənləşdirilən Ələkbər Babayev dəfn olunub. Şəhid Sabunçu rayonu Maşlağı qəsəbəsindəki Şəhidlər xiyabanında torpağa tapşırılıb. Dəfn mərasimində şəhidin ailə üzvləri, yaxınları, döyüş yoldaşları, eləcə də rayonun ictimaiyyət nümayəndələri iştirak ediblər. Birinci Qarabağ müharibəsində qəhrəmancasına şəhid olmuş Babayev Ələkbər Əzzağoğlunun meydinin qalıqları ailəsinə təhvil verilib. Məlumata görə, Birinci Qarabağ müharibəsində 26 yaşında şəhid olmuş Babayev Ələkbər meydinin qalıqları Tərtər rayonundan tapılıb. Bu günləri onunla evinin qarşısında vidalaşmaq üçün onu sevənlər, ailə üzvləri, qazilər və döyüş yoldaşları bugün evinin qarşısına toplaşıb. Olmasın, 32 ildir gözləyirəm qardaşımı. Ağdərədə olub gəliblər Füzuliyə, Tərtərdə rəhmətə gediblər. 26 yaşı keçmişdi hanım. 32 il sonra bizi qovuşdurdu, uşaqlarımı, məni. İndi bilərik ki, yanımızdadır. Hər dəfə gedərik, gələrik. Şükür bugünümüzə bugün gəldi, çıxdı yanımıza. Mərd, qeyrətli, vətənsevər, düşmənə nifrət edən kimi bir oğul kimi tanıyıram. Dikkat! Atın!
Mərkəzi Bank növbəti dəfə uçot faiz dərəcəsi ilə bağlı qərarını açıqlayıb. İdarə heyətinin qərarı ilə bu rəqəm dəyişməz olaraq qalıb. Bəs rəqəmlər hansı meyarlar nəzərə alınaraq sabit saxlanıb, bunu sujetdən biləcəksiniz. Mərkəzi Bankın idarə heyətinin qərarı ilə uçot dərəcəsi 7,25% olmaqla dəyişməz saxlanılıb. Bu qərar faktiki və proqnozlaşdırılan inflyasiyanın hədəfdə olması, daxili və xarici şəraitin təhlili nəzərə alınmaqla qəbul olunub. Ötən iclasdan bəri illik inflyasiya hədəf diapazonu daxilində qalıb. Belə ki, 2024-cü ilin sentyabrında 12 aylıq inflyasiya 3,5%, ərzaq malları üzrə inflyasiya 2,9%, qeyri-ərzaq malları üzrə 1,9%, xidmətlər üzrə isə 5,7% təşkil edib. Ərzaq və qeyri-ərzaq inflyasiyasının aşağı olması ümumi inflyasiyanın hədəfdə qalmasını dəstəkləyən əsas amillərdən biri olub. İllik baza inflyasiya isə 2,9% təşkil edib. İnflyasiyanın xarici fonu ümumilikdə sabit. İlin ötən dövründə manatın nominal effektiv məzənnəsinin bahalaşması idxal inflyasiyasının azalmasına əlavə töhfə verib. Bir sıra məhsullar kimi son günlər toyuq ətinin pərakəndə satış qiymətində də bahalaşma müşahidə edilir. Satıcılar deyir ki, əvvəllər 4 manat, 4 manat 50 qəpik olan məhsul indi təxminən 5-6 manata alıcılara təklif olunur. Maraqlıdır, bu artımın səbəbi nədir? Toyuq əti 5 manat, 5 manat 50 qəpik, 6 manat. Əvvəllər neçə idi? Əvvəllər 4 manat, 4 manat 50 qəpik olub. Son dövrlər toyuq ətinin pərakəndə satış qiymətində artım müşahidə olunur. Maraqlıdır ki, yerli istehsalan yanaşı idxalın artması da toyuq ətinin bahalaşmasının qarşısını ala bilməyib. Belə ki, rəsmi statistikaya görə 2023-cü ilin yanvar-avqust ayları ilə müqayisədə 2024-cü ilin müvafiq dövründə ölkəyə gətirilən toyuq ətinin miqdarı 49% çoxalıb. Toyuq ətinin bahalaşmasının səbəbi tələbatın artmasından ibarətdir. Bizim istehsalımız keçən ilkinə nisbətdə də istehsal artıqdır. Keçən il təxmini 140 min ton toyuq əti istehsal olunmuşdursa da, deyil artıq 155 min tona yaxın toyuq əti istehsal olunur. Ancaq toyuq ətinə tələbat 170-180 min ton qədərdir. Qeyd edək ki, 2024-cü ilin ilk 8 ayı ərzində ölkəyə xaricdən gətirilən toyuq əti də bahalaşıb. Belə ki, 2024-cü ilin yanvar-avqust aylarında 2023-cü ilin eyni dövrü ilə müqayisədə ölkəyə idxal olunan bu məhsulun orta qiyməti 17% artıb. Hər kəs metal qırıntılarını yararsız hesab edib çölə atsa da, o bu məsələyə fərqli yanaşır. Söhbət 56 yaşlı Charlie-dən gedir. O, atılan metal qırıntılarından sənət əsərlər yaradır. Charlie 15 il ərzində metal qırıntılarını sənət əsərinə çevirməklə məşğuldur. Benin Respublikasının Cotonou şəhərindəki kiçik qalereyada Charlie Dalmeida'ya məxsus metal heykəllər divarları bəziyir. Heykəl tıraş son 15 il ərzində metal qırıntılarını sənət əsərinə çevirməklə məşğuldur. 56 yaşlı Dalmeida Benin'də müasir incəsənəti formalaşdıran rəssamlar nəslinin əsas figuru sayılır. O, 2000-ci illərdə heykəl tıraşlıqla məşğul olmazdan əvvəl 1988-ci ildən rəssam kimi kariyerasına başlayıb. Afrika mədəniyyəti və vudu ənənələrindən təsirlənən heykəltaraşın əlişləri müntəzəm olaraq Avropa, Afrika və Amerika Birləşmiş Ştatlarında sərgilənir. Tikinti adlı əsərinə işarə edən Dalmeida bildirib ki, bir neçə elementi bir araya gətirmək, onlara müəyyən bir tarazlıq vermək ideyasıdır. Heykəltaraş metal qırıntıları aldığı satıcıları öz əl işləri ilə heyrətləndirməyi bacarıb. Onlar, sən həmin zibillərdən bu gözəl sənət əsərlərini yaradırsan söyləyərək təəccübləniblər. Charlie-ni narahat edən bir məsələ də var. Heykəltaraş deyib ki, ölkədə metal qırıntılarının ixracı çoxalarsa, onu tapmaqda çətinliklə üzləşəcək. Amma 2023-cü ilin iyununda Benin hökuməti yerli sənətkarları dəstəkləmək və iş yerlərini qorumaq üçün metal qırıntıların ixracını qismən qadağan edib. Dalmeida materiallarını yerli metal qırıntıları satılan bazarlardan alır. Gənc sahibkarlar ev təsərrüfatlarından metal qırıntıları toplayır və kiloqramını 25 min Benin franka satırlar. Daha sonra onlar satışa çıxarılır. Benində metalın təkrar emalı adi haldır. Hökumətin açıqladığı rəqəmlərə görə 2022-ci ildə ərintisiz polad hissələr Benində ixracatın 1,5%-ni təşkil edib ki, bu da 8,3 milyard Benin frankı dəyərindədir.
Belə, hörmətli tamaşaçılar, bu sahada çatdıracaqlarımız bunlardır. Bizi sosial şəbəkə hesablarımızdan izləməyə davam edin. Qaynar xəttimiz isə sizi maraqlandıran və narahat edən mövzularla bağlı daima aktivdir. Həmçinin ekranda gördüyünüz frekansları yığmaqla Azer Space B2 vasitəsilə bizi həm Avropa, həm də Asiyada izləmək mümkündür. Eyni zamanda kabel yayımında Silikon və Baktelekomda 10-cu, Sitnet 18-ci, Connectivdə 2-ci, KTV-də analog yayımda 12-ci, rəqəmsal yayımda isə 22-ci kanalda. Ailə TV-də isə IP yayımında 66, rəqəmsal yayımda 16-cı. Analog yayımda isə 13-cü kanalda bizə baxa bilərsiniz. Baku TV artıq ATV Plus-da da yayımlanır. Axtarış vermə ilə kanalımızı tapıb izləməyə davam edin. Sağ olun, sağlıqla qalın.